MSK dairə seçkin nəticələrini araşdırmaqda maraqlı deyil. Yəni bu aydın məsələdir. Biz dairədə olanda dairə bizə bildirmişdi ki, həmin gün səhv edəmirəmsə ayın 12-si bizə zəng vurdular ki, gəlin dairəyə, yaxınlaşdıq dairəyə və dairədə dedilər ki, sizin şikayətinizə baxılıb və qərar qəbul eləmişik ki, heç bir saxtakarlıq yoxdur. Halbuki onlar bizi ekspert rəyində çağırmalıydılar və ekspert rəyində biz də iştirak eləməliydik ki, yəni saxtakarlıqla bağlı fikirlərimizi bildirək və oradakı videoların, görüntülərin, aktlar barədə məlumatlar verək və bunların heç birini eləməmişlər. İndi də dairədə axşam MSK-nın saatindən görürük ki, orada qərar qəbul ediblər. Bu barədə heç bir məlumatınız yoxdur. Buna görə də bugün gəlmişik bura və gözləyirik ki, bizə məlumat versinlər ki, bu qərar nə yazılıb, necə olub, nə qərar qəbul ediblər, biz siz necə qərar qəbul ediblər, bizi niyə çağırmayıblar. Yəni buna görə gəlmişik bura, yəni ki, indi biraz da məlumat verərlər bizə. Ondan sonra da biz də sizə bu barədə açıqlama verərik. Ümumiyyətlə, saxtakarlığı, indiyə kimi olunan saxtakarlığı araq sürməkdə maraqlı deyillər. Ona görə maraqlı deyillər ki, İndiyə kimi bütün dairələr hansılar ki, ləv olunublar. Əgər bunlara maraqlı olsaydı, o dairələrdə olunmuş, məntəqələrdə olunmuş saxtakarlıqlarla bağlı araşdırma aparardılar və bu araşdırmaları verərdilər prokurorluğa, prokurorluq araşdırma apardı. Tüyün müəllimlə, DSK-nın sədri ilə danışdım ki, bu protokolların üçüncü nüsxəsi asılmalıdır divardan məlumat lövhəsindən sonra gəlməlidir. Dedi, yox, mənə dedi ki, yox, onlar asılmalı deyil, protokol orada yazıla bilməz. Bax, belə də dedi mənə. Ki onlar gəlməlidir, biz yoxlamalıyıq düzlüyün, əyriliyin, ondan sonra yazılmalıdır protokollar. İndi onu da danır, ancaq mənim deyə ola bilsin ki, başqa orqanlara da şikayət verdim, onun səs yazısı var, planı var, araşsınlar. Verdiyim çikin özündə də bir səs yazısı var, heç o səs yazısının üzrünə o məntəqə sədri danışır, onun üstünə gəlmədi. Nəysə, bax bu qədər bütün dairə məntəqələrdə total saxta, 120 sali dairə qədər total saxtakarlıq illə olan ikinci bir dairə yoxdur. Təsəvvür edin ki, mən orada şikayətimdə də yazmışam da. Laçının bu saat mərkəzi hesab olunur, Taxta Körpüdə Taxta Körp qəsəbəsi var ora. Bütün rayon icra hakimiyyəti orada yerləşir, rayon rəhbəri hamısı yerləşir, hamısı da oradakı 87 saylı məntəqədə səs verirlər. Siz fikir verin, bu məntəqədə seçici fəallığı 43%-dir. Məsələn, bizdə məntəqə var, 51 saylı məntəqə Qaxda yerləşir, Qax şəhərində. Qax şəhərinin özündə heç 10 seçici yoxdur. Buradakı seçicilər hamı Balakəndən gəlir, Zaqatala'dan gəlir. Qaxın özünün fermalarında məskunlaşmış laçınlar gəlib səs verirlər. Burada seçici fəallığı 62%-dir. Eləcə də Beyləqanda məsələn məntəqəmiz var, orada da deməli seçicilər gəlir Füzulinin Horazicdən gəlir, Füzulinin kəndlərindən gəlir. Beyləqanın özünün fermalarından gəlib şəhərdə səs verirlər. Burada da yenə 62-63% seçki fəallığı var. Hansı ki rayon mərkəz sayılan qəsəbədə rayon rəhbəri səs verən məntəqədə seçki fəallığı 40% keçmir. Bax fikir verin, bir 4 dənə elə əlimizdə alıb, bunların özü də saxta. Daha təsəvvür edin ki, bunların özündə vermədilər. Müşahidəçilər çox məcbur sürətdə bunu saxtalaşdırılandan sonra alınmış protokollardır bunlar. İndi fikir verin, burada siz baxın ora. Burada iki fakt deyir sizə. Mahir Abbaszadə yapın namizətdir, burada bunun səsinə baxın. Həmin burada verir 171 səs. Bir də Nəzakət Məmmədoviyə baxın. Burada bu xanım heç bir deməli seçki təbliğatı aparmayıb, eləməyib. Bax fikir verin, iki səsi var. Öz kəndlərindən başqa. İndi məsələn, İndi baxın, bunu çayın mərkəzində yaxşıqla. İndi bax, bu da mənim əlimdəki də. Bu da MSK-nın rəsmi məlumatında olan nəticələrdir. İndi fikir verin, 12-ci nömrə, 7 nömrəli idi, eləmi? 7 nömrəli məntəqədə səhv elədi. Baxın, ora, təbii. 7 nömrəli məntəqədə. Gəlin, burada 7 nömrəli məntəqəyə baxaq. 7 nömrəli məntəqəyə baxarım. Mahir Abbaszadə neçə səsdir görüm? 252. Orada neçə idi? 171. İndi gəlin Nəzakət Məmmədoviyə baxaq. Quliyeva Nəzakət Oruç qızı. Baxın, orada neçə səs idi? 2 səs. İndi 7 nömrəli məntəqəyə gəlin baxaq. Neçə səsdir görün? Yox, bu tərəf biraz da ki, 38. 38 deyil, çox olmalıdır. 19. Yox, çox. Ya, baxın, 7-yə baxaq, dəqiq. Baxın, 7-yə. 7-yə baxın, 87 səs. Bax, baxın belə faqlara. İndi başqa protokolları verməsəlim. Sizə verin təhbişəl mədəməndəyim. Bir məntəqədə Raqib müəllim, o vacibdir, siz onu demişsiniz. Raqib müəllimin öz doğmaları, bizimkilər 65 nəfərə qədər həmin məntəqədə səs verib, oradan mərkəzi seçki komissiyasının açıqlaması 17 səsdir.
Amma canlı 65 nəfər bu dəqiqə etiraf edə bilər ki, biz həmin məntəqədə Raqıb müəllimə səsləyirik. Seçki prosesi qanun pozuntularından keçib. Sumqayıt İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov və onun birinci müavini Teymur müəllim birbaşa seçki prosesinə qanunsuz müdaxilələr edib. Öz vəzifəsindən sui-istifadə edib dövlətin verdiyi vəzifədən. Seçkilər əvvəldən seçki gününə qədər saxtalaşdırılmaq prosesi başlamışdı. Yerlərdə Hicran Hüseynov ilə görüşləri büdcə təşkilatında işləyən işçilər məcburi sürətdə gətirilirdi. Siyahlarla məktəb direktorları qarşıda, həmin o xeyirşər məclislərinin qarşısında dururdu. Binalarda onlar bir-bir yoxlayırdılar. JEK-lərin işçiləri, su idarəsi, qaz idarəsi, işıq idarəsi, bütün büdcə təşkilatı işçiləri iş oldu ki, görüşlərdə vətəndaşlardan bir az miqdarda yerli sakinlər iştirak edirdi. Görüşlərdə imkan vermirdi danışmağa. Hicran Hüseynov görüşlərə gələndə elə bil ki, prezident gəlir. 40-50 dənə bahalı maşınla konvoyla gəlir. Axranalarla birlikdə. Bu kimdir, nəçidir, bu dövlət qarşısında nə xidmətləri olub? Hicran Hüseynov keçirir görüşlər tam saxtadır. Orada görüşdə iştirak edənlərin demək olar əksəriyyəti bizim ərazidə yaşamayan vətəndaşlardır. 42-ci dairənin arasına düşənlər var. Büdcə təşkilatının işçisini maaşınla məcbur surətdə gətirirlər. Gəlməsəz, seçki saxtakarlığında iştirak eləməsəz, sizi işdən çıxaracaq. Çörəyinlə imtihana çəkilər cəmaat. O görüşlərdə bir nəfər 47-48-ci məhəllədə bir qadın istəyib söz deməyə Hicran Hüseynov ilə görüşdə. Qadını 5-10 nəfər adamları çıxardıblar çölə ki, o danışacaq, siz susacaqsınız. Bütün görüşlərdə də atasını tərifləyib. Atasının seçkiyə nə dəxli var? Atasını niyə tərifləyirsən? Atam belə elib dövlət üçün belə elib. Elib də. İndi bizim atamız fəhlə olub, biz niyə biz ölməliyikmi? Biz vətəndaşın, bu dövlətin vətəndaşı deyilikmi? Mən seçkilərə şəxsən cənab prezidentin verdiyi o dediyi sözlərə inanaraq qatılmışam. Bilirdim saxtakarlıq olacaq. Ərazidə cəmaatla görüşəndə də deyirdilər ki, əziyyət çəkmə, saxtakarlıq deyirdim, yox. Prezidentimiz söz verib. Ki, sağlam, şəffaf seçki seçir, demək. Çox təəssüf ki, o sözlərini yerlərdə bu icra məmurları xəyanət eləyərək pozdular. Biz seçki nəsillərini tanımırıq. Demək, 13 nəfər namizəddən 11 nəfər bəyanat verərək seçkilərə etirazımızı bildirmişik 11 namizəd. Demək olar ki, seçki keçirilir 90%. Namizə deyir ki, bu seçki saxtadır. İcra hakimiyyəti bu qanunsuz o dəstələr var. Hicran Hüseynovun xeyrinə iş görənlər. Belə bir adi bir şey deyim sizə. Bizim dairənin arasında 43.149 nəfər sakin var. 43.149 nəfərin 3.550 nəfərini bu xanıma yazıblar qanunsuz olaraq. Görün bu icra hakimiyyəti bir belə icra hakimiyyətinin adına ləkə gətirir, dövlətin orqanının adına ləkə gətirir. Yeni Azərbaycan Partiyasının Sumqayıt təşkilatı nə gündədir ki, utanılası bir vəziyyətdir. 3500 adamı tapamırlar onu yazmağa, onu da saxtakarlıq eləyirlər. Ya prezident aparatına, ya aidiyyatı nazirliklərə heç bir şikayət məktubu daxil olmayıb vətəndaşlar arasında. Necə olur ki, belə bir insan gəlsin seçkidə səs toplamada axırıncı yeri tutsun. Nəzakət xanım isə, mən bütün namizədlərə yəni hörmətim var hər bir kəsə, o da xanım olaraq xüsusilə hörmətim var. Amma Nəzakət xanımı ümumiyyətlə Laçının öz doğma kəndlərindən, öz qohumlarından başqa heç kim tanımır. Yeni Azərbaycan Partiyasının sıralarından kənarlaşdım, qeyri-qanun olaraq kənarlaşmışam. Bugün bəli, ölkə prezidentimizə müraciət eləmişəm. Aidiyyəti qurumlara müraciət eləmişəm ki, görün məni nəyə görə Yeni Azərbaycan Partiyasının sıralarından kənarlaşdırıblar. Çünki seçkilərin saxtalaşdırılması ilə bərabər eyni zamanda bu atdıqları addımda böyük bir saxtakarlığın əsasıdır. 10 namizəd və bunların əksəriyyəti hər dairəyə ən aşağısı 2 müşahidəçi çıxartmışdı. Və 10 namizədin şikayətləri birləşdirilib, onların ki, bütün materiallar birləşdirilib. Yəni orada Natiq Cəfərin sözü olmasın, 2 kamaz video material var idi. Videoda siz onu görmədiniz. Sonradan söhbət əsnasında məlum oldu ki, hər şeyi də bizə qədər çox gözəl görüblər. Bizim verdiyimiz materialları biz onlara təqdim etməmişdən əvvəldə hamısı tanış olublar. Sadəcə olaraq nə tər bir üzr istəyirəm ifadə etmək, pişkinlikdirsə, bunu bir şəkildə bizi əvvəlcə boyunlarına almaq istəmədilər. Sonra amma görəndə ki, biz hər şeyi bilirik, hər şeyi də boyunlarına aldılar. Əslində, hər şeydən də xəbərləri var və bizi də bu bir şəkildə ürəyimizə dəyir ki, yəni bizim üzümüzə görə-görə bizə yalan danışmağa çalışırlar. Bilirsiniz, mən oradakı insanları münasibətim var, o insanlarla münasibətimi saxlamaq niyyətindəyəm. Amma əgər onlar mənim üzümə baxa-baxa yalan danışıqlarını düşünürəmsə, mən artıq sabah onlara o insanların üzərinə necə baxacağım, bax o məsələni fikirləşirəm. Biz onlara saatlarla video material göndərmişdik və Sumqayıt 41 sayılı Sumqayıt 1-in seçki dairəsinin namizədləri bir qrup, 10 nəfər, bütün şikayətlərimizin hamısını birləşdirmişdik, əlimizdəki materialları birləşdirmişdik.
Bu materialların baxılması nə qədər vaxt alır? Mən dünənləri, bizim yoldaşlara verilən qərarları gördüyüm zaman bir şey anladım ki, bunlar ümumiyyətlə heç bir şikayət araşdırmıblar, heç bir video materiala baxmayıblar. Başa düşürsünüz, baxın, video materialda çox aydın görülür. Orada topa bülten necə atıldığı, necə məntəqəyə kənar şəxslərin daxil olduğu, necə məntəqə sədrinə yardım eləmək dırnaqarası bəhanəsinin içəri girildiyi, hamısı açıq-aşkar görülür. Yəni, bunları görüb də o qərarı necə yazmaq olardı? İndi bizim, yəni mənim verdiyim şikayətdən qərarı və ekspert rəyini almağa gəlmişik. Amma çox böyük ehtimalla, əgər bu yoldaşlara, digər namizədlərə o qərarı o şəkildə veriblərsə, mənə də fərqli verdiklərini heç düşünmürəm. Biz əslində orada istədiyimiz şeylər çox sadə şeylər idi. Biz məntəqələrdə hansında, nə dərəcədə fahiş xətalarının olduğunu sübut eləmişik. Ən azından o sübutları qəbul eləməlidir. İkinci bizim orada tələb elədiyimiz əlavə seçici siyahları idi. Əlavə seçici siyahları heç bir dövlət sirri və ya qorunan sənəd zat deyil. Bunlar hamısı aşkar məlumatlardır. Çünki biz 41 sayılı Sumqayıt Seçki Dairəsində seçki nəticələrini necə saxtalaşdırdığı mexanizmini əslində çözmüşük. Bu bir çox metodlar kimi əlavə seçici siyahlar aracılığıyla olunub və biz bu əlavə seçici siyahlarla tanış olmaq istəyirik. Əslində o siyahların çoxu bizdə var. Sadəcə olaraq bunları biz qanuni yollarla əldə edib və qanuni şəkildə etiraz eləmək istəyirdi. Amma bunun üçün belə gecikdirirlər. Bu günləri artıq ayın 27-sidir, 27-si fevraldır. Artıq Konstitusiya Məhkəməsinin qərar verməsi 2 gün qalıb. Qanuni istəyimizə hələ də cavab vermirlər və dünənləri yoldaşların da şikayətlərində o istək var idi. O istəyi də yerinə yetirmədilər. Çünki orada problem olduğunu çox gözəl bilirlər. Necə olur ki, 41 sayılı Sumqayıt 1-ci seçki dairəsində məntəqəyə gəldiyi söylənilən 10 nəfərdən birisi əlavə seçici siyahısından keçir. Başa düşürsünüz, Sumqayıt şəhəri yeni günəşdə salınmış ən yeni günəşdə qəsəbəsi deyil. Sumqayıt şəhərində 18 mikrorayon, 17 mikrorayon, 10-cu mikrorayon, 12-ci mikrorayon, 48-ci məhəllə. Ya corat, bunlar orada 40 il, 30 il, 20 il yaşamış insanlardır. Bu insanlar indiyə qədər dəfələrlə gedib seçkiyə səs veriblər. Yəni, bunların adlarının seçki siyasında olmaması mümkün deyil. Yenə də təkrar edirəm, Sumqayıtın o mikrorayonları və o dairəsində yaşayan insanlar yeni günəşdə salınmış ən yeni günəşli massivinin sakinləri deyillər. Bunlar illərdir orada yaşayırlar və əksəriyyətin adlı seçki siyasında var. Necə olur ki, 41 sayılı Sumqayıt 1-ci seçki dairəsində məntəqəyə girdiyi söylənən hər 10 adamdan birisi əlavə seçki siyasından girir? Ən azından bu şübhəli deyilmi? Bizim dediyimiz kimi, əlimizdə o seçki siyahlarının bir qismi var. Biz bunu qanuni yolundan əldə edib onları tutuşturmaq istəyirdik. Orada məlum olacaqdı ki, orada yazılan ünvanlarla, orada yazılan adlarla, orada yazılan vəsiqə, şəxsiyyət vəsiqələrinin nömrələri ilə seçki siyahı və o lokalizasiya uyğun gəlmir. Bu çox aşkar bir şəkildə sübut edəcəkdi. Bilmirəm bu səbəbdənmi, yoxsa hansı səbəbdənmi bunu bizə verməkdən imtina edirlər. Ən azından mənə hələ bunu rəsmi olaraq söyləməyiblər. Amma digər namizəd yoldaşlara bunu artıq söyləyiblər. Və mən ondan belə nəticə çıxardıram ki, bizim əlavə seçici siyahlarına, yəni aşkar olan bir sənədə baxmaq kimi ən təbii haqqımızı belə tanımaq istəmirlər. Bu insan ümumiyyət hiddətləndirir. Onu söyləyim ki, bunlar bir şey yaddan çıxardırlar ki, o bölgə bizim bölgəmizdir. Biz o bölgədə böyümüşük, oradakı o insanlar, orada iştirak edən insanlar bizi tanıyırlar. İkincisi, orada lider namizə göstərilən şəxsi Sumqayıtda heç kəs sevmir. Yaxşı, heç kəs demir, Sumqayıt ailəsinin 99% deyək, sevmir. Hətta orada istəyir partiya strukturlarında, istəyir icra strukturunu işləyən insanlar da sevmirlər. Ona görə də bizimlə hər cür məlumatı bölüşürdülər. Hətta bizim əlimizdə kimlərin karuselə gətirildiyi, adlarına, familiyalarına, telefonlarına hamısı var. Bunları bizi kim verir? Bunları biz ovcumuzdan iyiləməmişik. Və oradan baxırsan ki, 41 sayılı Sumqayıt 1-ci seçki dairəsinin dislokasiya xaricindən gətirilib bu insanlar. Və simiclik eləyiblər, hər məntəqə üçün xüsusi adamları yığmayıblar, xüsusi bir qrup yığıblar, bunların hamısını bütün məntəqələrdə dolaşdırıblar və bölgədə gəzən sözlərə görə hərəsində də 10 manat veriblər. Azərbaycan xalqının ləyaqətinin 10 manata satılmasını insanın vicdanı qəbul etmir. Və bizim Sumqayıtdan olan namizədlər bu xanımın bu şəkildə seçilməsini də vicdanımız qəbul etmir. Yaxşı, bir şəkildə bunu lider namizəd elan edirsiniz. Başa düşdük ki, bu seçki altında bir farsda biz də iştirak elədik, bir səhv elədik. Amma ən azından bunu isbatlı şəkildə eləmək lazım idi. Bugün bizim ən təməl haqqımız əlavə seçici siyahlarıyla tanış olmaqdır. Əlavə seçici siyahlarıyla tanış olduğum zaman bütün məsələ ortaya çıxacaq.
və çox böyük ehtimalla bunlar da bu məsələni bildikləri üçün bu məsələdə digər yoldaşlara imtina veriblər və böyük ehtimalla bu gün mənə də imtina qərarını verəcəklər və ondan sonra görəcəyik. Sadəcə olaraq addımız nə olacaq? Addımımız əlbəttə ki, hüquqi addımlar olacaq. Biz başqa yolları bilmirik. Mən ən azından həkiməm, mən başqa yolları bacarmıram. Digər yoldaşlar da buradadır. Onların da başqa yolları bacardığını düşünmürəm. Biz ancaq hüquqi yollarla gedə bilərik. Biz Azərbaycanda hər şeyin ədalətlə keçirilməsinin tərəfdarıydıq. Məlum oldu ki, burada ədalətli bir şey keçirilməyəcək. Ədalətli bir şey keçirilməyəcək. Zaten indiyə qədər nə etmişdik? Biz dövlətdən küsmüşdük, oturmuşduq kənarda, hər kəs öz başının çarəsinə baxırdı. Bundan sonra da böyük ehtimalla dövlətdən küsmüş və kənarda başımızın çarəsinə baxan şəkildə oturacağıq. Amma əgər hüquqla belə bir şey haqqımız varsa, biz bu hüququmuzdan istifadə etmək istəyirik. Biz bariz olan, ortaya qoyduğumuz bariz sübutların qəbul edilməsini, bunların ən azından diqqətə alınmasını, ən azından bunlara şərh verilməsini istəyirik. Amma bir dənə söz yazırlar, təsdiqini tapmadı. Necə təsdiqini tapmadı?